Bir nəfər biz gənci gördük. Əmək hüquqlarının pozulmasından cürəylənirdi. Və özündən savayı 500 nəfər şəxsin də əmək hüquqlarının pozulması haqqında da bir eyham vururdu. Haradaydı yaxşı o 500 nəfər? Özündən başqa o 500 nəfər haradaydı? Vaxtilə belə bir hadisə mənim də başıma gəldi. Mən 2017-ci ilə qədər Hilton mehmanxanası deyilən bir yerdə əmək fəaliyyətində idim, çalışırdım. Orada da əlbəttə ki, işçilərin əmək hüquqları pozulurdu və nəticə etibarilə biz məcbur qaldıq. Bununla bağlı bir tətil keçirmək qərarına gəldik. Bu işdə mənimlə bərabər bir 13 nəfər şəxs var idi, işçi var idi. İşdən uzaqlaşdırıldığımızı artıq gördükdən sonra biz etirazımızı daha kəskin formaya gətirib çıxarmaq məcburiyyətində qaldıq. Yəni mən artıq medianı bu məsələyə cəlb elədim ki, qoy bütün Azərbaycan xalqı, Azərbaycan ictimaiyyəti və ələxüsus da aidiyyatı qurumlar Hilton Bakı otelində baş verənlərə şahid olsun. Şahid olsun ki, Azərbaycan vətəndaşının, Azərbaycan insanının xaricdən gələn əcnəbilərə münasibətdə necə sındırırlar, necə əmək hüquqları tapdalanır, necə Azərbaycan vətəndaşı bir manat çörək puluna möhtac buraxılıb. Mən bunu işıqlandırdım, mən bunu ictimailəşdirdim. Amma həmin 13 nəfər məni tək qoydu. Biri də yanımda olmadı. Biri belə mənim yanımda olmadı. Amma mən onlar üçün çalışdım. Onlar üçün əmək sərf elədim. Onlar üçün əlimdən gələni elədim. Onlar işinə bərpa olundu. Pozulmuş əmək hüquqları aradan qalxdı. Pozuntular aradan qalxdı. Əmək müqaviləsindən çalışmayan işçilərlə əmək müqaviləsi bağlanıldı. Amma mən qaldım işsiz. El üçün ağlayan işi gözündən dolar. Ağladım, qaldım özüm işsiz. Qaldım özüm çətin vəziyyətdə. Özüm qaldım səfalətdə. Planlarım oldu ki, evimə çörək pulu almağa belə imkanım olmurdu artıq. İşıq pulunu ödəməyə belə imkanım çatmırdı artıq. Görürsünüzmü? Azad olmaq böyük bir məsuliyyət tələb edir. Hər kəsin bacaracağı bir iş deyil azad olmaq. Hər kəsin şəxsi keyfiyyətlərinə uyğun olan bir şey deyil azad olmaq məziyyəti. Mən azad olmağı seçdim və azadlığımı təhlükəsizliyimdən, şəxsi rifahımdan üstün tutdum. Milli mənimi şəxsi mənimdən üstün tutaraq bu işləri gördüm, bu addımları atdım. Və zaman-zaman da gördüyüm bütün işlərdə demək olar ki, hansısa məmurdan deyil, hansısa məhkəmə hakimindən də deyil. Birbaşa olaraq haqqını, hüququnu müdafiə elədiyim vətəndaşdan haqsızlıq gördüm, əyanət gördüm, hainlik gördüm, nankorluq gördüm. Və sonuncu belə bir iş, hamınız bilirsiniz, dəfələrlə burada danışmışam, dəfələrlə burada demişəm, 11 yaşlı Xançiyev Rasimlə bağlı oldu.